kompleks adelere ait daha bir mesele ileti. Verilip ki z kompleks adedi için modul z çıkılsın. Z beraber 1 üstü yani 2 y olarsa modul z'i tapın. Tutak ki bu kompleks adet z adedi beraber de x üstü yani y olsun. Bu beraber verilen beraberlikten de z'i bir tarafa geçirdi. Kalan ifadeler ise bir tarafa. Z beraber olar modul z çıkılsın 1 çık 2 y. Birinci kompleks ədədi görə, bunlar ikisi də eyni ədədlərdir. Bu şəkildə yazılan ədədə görə modul z, yəni z-in uzunluğu bərabər kök altında x kvadratı üstə yəl y kvadratı yaza bilərik. İndi bu iki ədəd bir-birinə bərabər olduğu üçün, eyni ədəd olduğu üçün, deməli xəyali hissələri və həqiqi hissələri bərabər olmalıdır. Yəni x bərabər olmalıdır modul z çıx 1-ə, y isə bərabər olmalıdır mənfi 2-yə. İndi bu iki ifadəni burada yerinə yazsaq, modul z bərabər olar kök altında modul z çıx 1-in kvadratı üstə gəl mənfi 2-nin kvadratı, yəni 4. Bu bərabərliyi iki tərəfinin kvadratı yüksəlsək, alınar modul z-in kvadratı bərabərdir modul z-in z çıx 1-in kvadratı üstə gəl 4. Mötərizəni açsaq, onda alınar modul z-in kvadratı bərabərdir modul z-in kvadratı çıx 2 modul z üstə gəl 1 üstə gəl 4. Buradan z kvadratları ixtisar olur. Qalır 2 z-i keçirsək sağ sol tərəfə 2 modul z bərabərdir 5-ə. Yəni modul z bərabərdir 5 bölü 2, o da bərabərdir 2 tam 10'da 5'ə. Deməli bu modul z, cavab kimi yaza bilərik modul z bərabərdir 2 tam 10'da 5'ə.